və icbari tibbi sığorta sisteminin tətbiqinə başlanılacaq. 2017-ci ildən ölkəmizdə də icbari tibbi sığorta sisteminin tətbiqinə başlanacaq. İlk növbədə pilot layihə kimi Yevlax və Mingəçevir seçilib. İcbari tibbi sığorta dedikdə həm səhiyyə sisteminin yeni maliyyələşmə mexanizmi, həm də insanların səhiyyə risklərinə qarşı özlərini sığortalaması nəzərdə tutulur. Yeni sistemin tətbiq olunacağı Mingəçevir şəhər sakinlərinin sözlərinə görə, hazırda bir çox riskli əməliyyatların aparılması üçün əksər insanlar özəl xəstəxanalara üz tutur. Belə ağır əməliyyatlar isə böyük məbləğlərdə ödəniş tələb edir ki, bu da əhalinin aşağı gəlirli hissəsinin büdcəsinə uyğun deyil. Mənə elə gəlir ki, tibbi xidmətin keyfiyyəti artırlar. Əsas budur. Sakinləri narahat edən məsələlərdən biri də əhalinin işləməyən hissəsinin tibbi sığortadan necə yararlanacağıdır. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin direktoru Zahar Əliyevin sözlərinə görə yeni sistemin tətbiqi zamanı əmək qabiliyyəti olmayan insanların dövlət vəsaiti hesabına sığortalanması nəzərdə tutulub. Ödəniş edən vətəndaşlar isə il ərzində ödədiyi məbləğdən qat-qat artıq vəsait tələb edən tibbi xidmətlərdən yararlanacaq. Bunun üçün əlavə vəsait tələb olunmur. İcbari tibbi sığortanın baza zərfində əhalinin daha çox ehtiyac duyduğu sahələr nəzərə alınıb. Bura 1800-dən artıq müayinə, müalicə, diaqnostik prosedur, cərrahiyyə əməliyyatları və digər tibbi xidmətlər daxildir. Sığorta ödənişlərini hələlik fikirləşirik ki, bu sabit bir məbləğ şəklində vətəndaş tərəfindən, bizim tərəfimizdən qeyd olunan nöqtələrdə, yəni məntəqələrdə ödəniş həyata keçirə bilsin. Bu, yəni Azərpoçt, bank vasitəsilə bu yerlərdə ola bilər, hətta xəstəxananın özündə də ola bilər. Zahar Əliyev onu da bildirdi ki, gələcəkdə qanunvericilikdə dəyişikliklər olarsa, sığorta ödənişi əmək haqqından müəyyən faiz tutumu ilə də həyata keçirilə bilər. İcbari tibbi sığorta sisteminin pilot rayonlarda tətbiqi başa çatdıqdan sonra mərhələli şəkildə bütün ölkə ərazisində tətbiq olunacaq.